Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən fərqli üsulla hazırlayacağım qayğanaq reseptini sizinlə bölüşəcəm. Yumurtaları qırıb qaba əlavə edirəm. Dörddə bir çay qaşığı duz əlavə etdikdən sonra çalpalayıram. Daha sonra 50 ml duru yağ əlavə edib yenidən köpüklənənə qədər çalpalayıram. Tava yaxşı qızdıqdan sonra əlavə edirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.